Salam kanalı için efirinde ben Lamiya Şerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə ve dünyada baş veren en son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı ve videoların daha çox insana çatması için beğeni paylaşmağı unutmayın. Uzun sürən həsrətdən sonra bugün artık Kəlbəcərimizə qovuşduq. Azərbaycan Silahlı Qüvvələrinin hərbiçiləri artık Kəlbəcər rayonundadır. Bununla bağlı görüntülər də paylaşılıb. Xatırladaq ki, Kəlbəcər rayonu noyabrın 15-də Azərbaycana təhvil verilməli idi. Lakin Ermənistan tərəfi ərazini boşaltmaq üçün əlavə olaraq daha 10 gün möhlət istəmişdi. Prezident İlham Əliyev Kəlbəcərin işğaldan azad olunması ilə bağlı xalqa müraciətindən sonra Bakı şəhərində bayram yürüyüşü başlayıb. Bakı sakinleri Heydər Əliyev mərkəzindən Şəhidlər Xiyabanı istiqamətində yürüyüşə başlayıb. Əhalinin bir qismi isə eyni vaxtda Bakının Yasamal rayonu 20 saylı orta məktəb liseyindən yürüyüşə start veriblər. Bütün yollar bizi Şuşaya aparır. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Əhməd Bəyli Füzuli Şuşa Avtomobil Yolunun layihələndirilməsi və tikintisi ilə bağlı video çarx hazırlayıb. Agentliyin saytında yayımlanan video çarxda yol barədə məlumat verilib. Silahlı qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin əzmi, torpağı qanı ilə, canı ilə vətən edən Azərbaycan əskərinin qəhrəmanlığı sayəsində artıq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi doğma yurdumuzun cənnət görüşələrinə uzanan hər bir yolu əhatə edəcək quruculuq işlərinə start verir. Füzuli Şuşa avtomobil yolu layihəsindən başlayaraq deyə video çarxda qeyd olunub. Belə ki, dövlət başçısının sərəncam və tapşırığına əsasən Əhməd Bəyli Füzuli Şuşa avtomobil yolunun layihəsi hazırlanıb. Layihənin icrasına start verilən yolun ümumi uzunluğu 101,5 km, eni isə 37,7 metr təşkil edəcək. Yolun əsas hissəsinin eyni 21,5 metr olmaqla 4 hərəkət zolağından ibarət olacaq. Bundan başqa, layihə üzrə hər bir istiqamətdə əlavə geniş hərəkət hissəsinə malik bir ehtiyat zolağın inşası da nəzərdə tutulub. Ehtiyat zolaqlarla birlikdə yolun 6 hərəkət zolağından ibarət olması planlaşdırılır. Yeni Füzuli Şuşa magistral avtomobil yolu başlanğıcını M6 Hacı Qabul, Bəhrəmtəpə, Mincivan, Ermənistan Respublikası ilə Dövlət Sərhədi magistral yolunun Füzuli rayonun Əhməd Bəyli kəndindən keçən hissəsindən götürməklə işğaldan azad edilmiş Füzuli, Xocavənd və Xocalı rayonlarının ərazisindən keçir. Avtomobil yolu Füzuli və Şuşa şəhərləri də daxil olmaqla sözü gedən rayonların 20-dən artıq yaşayış məntəqələrini əhatə edəcək. Şuşaya kanatla qalxdıq. Yarım metr qarda 14 saat kəşfiyyatdan sonra 400 nəfər odağı dırmaşmalı idi. Bıçaq, tapanca, limonka ilə döyüşə girdik. Bizi nə gözləyirdi bilmirdik. 500 erməni əskərinin biz daxil olan tərəfdə olduğu məlumatını əldə etmişdik. Ən az sayda bu tərəfdə yerləşmişdilər. Başqa mövqeylərdə ağır artilleriya və canlı qüvvə sayı burdakından azı 3 dəfə çox idi. Çünki onlar bizim yollardan hücum edəcəyimizə əmin idilər. Bu sözleri Qazi Alik Məmmədov deyib. Hərbi qulluqçu bildirib ki, ermənilər Azərbaycan ordusunun heç bir insanın ağlına gəlməyəcəyi sıldırımlara dırmaşıb döyüşə artilleriyasız girəcəyini düşünmürdü. Nəinki onlar, heç kəsin ağlına gəlməzdi ki, hərbi qulluqçularımız Şuşanı bıçaqla almağı düşünür. General Hikmət Mirzəyevin düzgün tapşırığı və düzgün koordinatorları olmasaydı, yəqin ki, əskərlərimiz məhv olardı. Amma hər şey zərgər dəqiqliyi ilə ölçüb biçilmişdi. Əskərlərimiz qayaları dırmaşıb, Əlbəyağa döyüşə girdi. Qazi Əlik Məmmədov deyib ki, təxminən 40-a yaxın ermənini özü şəxsən bıçaqlayıb. Qəfil hücum nəticəsində ermənilər panikaya düşdü və hər kəs əks istiqamətlərə doğru dağılışdı. Onlar qorxudan özlərini itirdilər və bir-birlərinə atəş açmağa başladılar deyə Əlik Məmmədov deyib. O deyib ki, Şuşa döyüşü zamanı bizim əzəmətimizi, gücümüzü, əskərlərimizin qorxmazlığını onlara göstərdik. Onlar Şuşanı bir il dayanmadan müdafiə edə biləcək sayda silah, sursat və canlı qüvvə ilə təmin edilmişdilər. Ancaq Şuşa şəhidlərimizin qanı bahasına, kişiliyi, qorxmazlığı bahasına bir neçə saatdan sonra azad edildi.
Ermənistan ərazisində Naxçıvana dəmir yolu bərpa olunur. Prezident İlham Əliyev bugün etdiyi çıxışında işğaldan azad olunan bölgələrin yenidən dirçəlməsi, rayonların bərpası ilə bağlı böyük planların olduğunu deyib. İlham Əliyev Ermənistan üzərində Naxçıvana dəmir yolunun bərpası ilə əlaqədar artıq ilkin göstərişlər verildiyini də bildirib. Dəmir yollarını bərpa edəcək, o cümlədən Naxçıvan Muxtar Respublikasına gedən dəmir yolunun bərpası ilə əlaqədar artıq ilkin göstərişlər verilmişdir, deyə Prezident bildirib. Azərbaycan, Ermənistan və Rusiya liderlərinin noyabrın 10-da imzaladıkları ateşkəs bəyanatında Ermənistan üzərində Naxçıvana dəhlizin açılması barədə razılıq əldə edilib. Azərbaycanda koronavirusa yoluxanların sayı rekord həddə çatdı. Bugün koronavirus infeksiyasına 3646 yeni yoluxma faktı qeydə alınıb. 1259 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Son sutk ərzində 34 nəfər COVID-19 virusundan vəfat edib. Tibbi ərazi bölmələrini İdarə Etmə Birliyinin İctimaiyyətlə Əlaqələr və Marketing Şöbəsinin məsləhçisi Elnarə Baxış da koronavirusa yoluxub. Bu barədə Elnarə Baxış özü məlumat verib. O bildirib ki, noyabrın 21-də virusun əlamətlərini hiss edib və COVID-19-a görə verdiyi test nəticəsi pozitiv çıxıb. Bu arada alimlər COVID-19-un ən erkən simptomlarını aşkar ediblər. Barcelona Universitetinin alimləri belə bir nəticəyə gəliblər ki, burunda quruluq və xoşa gəlməz hissiyat koronavirusa yoluxmanın ən birinci simptomudur. Bu əlamət qoxunun itməsindən daha əvvəl meydana gəlir. Alimlər belə bir hipotezadan çıxış ediblər ki, iyi bilmə hissinin itirilməsi göblet hüceyrələrinin öz fəaliyyətini dayandırması ilə əlaqədardır. Bu hüceyrələr iyi bilməyə cavab olan odorant molekullarının müvafiq reseptorlara yapışmasına kömək edirlər. Araşdırmalar göstərir ki, COVID-19-a yoluxanların təxminən 70%-i erkən mərhələdə burundakı qəribə hissiyat və quruluqdan şikayətlənir. Təxminən 50%-i isə öz hisslərini burnun təmizlənməsi ilə müqayisə ediblər. Beli hisslər orta hesabla 12 gün davam edib və müddətinə görə iyi bilmə və dad bilmənin itməsini ya qabaqlayıb, ya da onlarla üst-üstə düşüb. Noyabrın 24-də Rusiya Mərkəzi Elmi Tədqiqat Epidemiologiya İnstitutunun direktoru Natalya Pşeniçnaya koronavirusun ən tez-tez rast gəlinən simptomlarını açıqlamışdı. Onun sözlərinə görə yoluxma zamanı pasientlərin 78%-ində bədənin hərarəti artır, 57%-ində isə öskürək müşahidə olunur. Bunlar koronavirusun istər yüngül, istərsə də ağır halları üçün səciyyəvidir. Xəstələrin yarısından çoxunda hərarət 38 dərəcədən yuxarı qalxmır. Bu il Daşkəsən rayonunda yerləşən Ağyoxuş növbəti ildə mərəh, 2020-ci ildə isə Tüllar qızıl yatağının və Çovdar qızıl yatağının yeraltı fazasının istismara verilməsi nəzərdə tutulur. Bu barədə noyabrın 25-də Azərgold qapalı səhmdar cəmiyyəti məlumat verib. Avropanın ən iri polimetal yataqlarından biri hesab edilən Filizçay layihəsinin icrasının optimallaşdırılması nəticəsində yatağın istismarına əvvəlcə planlaşdırılan müddətdən 2 il daha tez, yəni 2025-ci ildə başlamaq mümkün olacaq. Bununla yanaşı müvafiq olaraq Şəmkir və Gədəbəy rayonlarının ərazisində yerləşən Qaradağ, Xarxar və Çəyirçay mis yataqlarının 2026-cı ildə Balakəndə yerləşən digər polimetal yatağı, Mazımçayın isə 2027-ci ildə istifadəyə verilməsi planlaşdırılır. ABŞ-ın yeni seçilmiş prezidenti Joe Biden Ağ Evin sahibi kimi ilk 100 gündə görəcəyi işlərdən danışıb. Bu barədə o, noyabrın 25-də NBC News telekanalında müsahibə verib. Joe Biden ilk növbədə miqrasiya qanunvericiliyində dəyişiklik etməyi planlaşdırdığını deyib. Bunun üçün onun senata göndərəcəyi sənəd 11 milyon sənədsiz insana vətəndaşlıq əldə etmək imkanı verəcək. Biden hazırki prezident Donald Trump-ın ekologiya sahəsindəki sərəncam camlarını pisləyib və onların ləğvinə nail olacağına vəd edib. Üçüncü addım kimi isə Biden koronavirus pandemiyasının yayıldığı ştatlara təxirə salınmaz yardım göndəriləcəyini deyib. O, pandemiyadan daha çox əziyyət çəkən qruplara və azlıqlara köməkliyin zəruri olduğunu vurğulayıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.